Kanalımıza müraciət edən Sabunçu rayonu Maştağı qəsəbəsində yaşayan İtibar Məmmədli bildirir ki, o 2-ci Qarabağ müharibəsində iştirak edib və aldığı xəsarətlər səbəbilə 2 dəfə əməliyyat edilib. Bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də onun əməliyyat və müalicə xərcləri qarşılanmayıb. Vətəndaşın sözlərinə görə sosial müavinət almaq üçün etdiyi müraciətləri də qəbul edilməyib. Yalnız Məşğulluq İdarəsindən ona 3 inək verilib. Etibar Məmmədli inəkləri satmasına icazə olmadığını, bu səbəbdən aylık sosial müavinət ala bilmədiyini və heyvanların onun maddi vəziyyətini daha da pisləşdirdiyini bildirir. Təfərrüatlar video reportajda. Məmmədli Etibar Ədalətoğlu, Cədəbəy rayon vətəndaşıyam, özüm Sabunçu rayon Məştağı qəsəbəsində yaşayıram. Mən Azərbaycan müdafiəsi uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Burada travma almışam. Hal-hazırda mən qospitala da müraciət elədim. Nə mənim müalicələrimi, nə də ki əməliyyatımı eləmədilər. 2 dəfə əməliyyat olmuşam beldən. Bir adam bir manat belə köməkliyi eləməyibdi. Oradan mən Sosial Müdafiə Nazirliyinə müraciət elədim. Sosial yardımla bağlı heç bir köməkliyi olunmadı ki, siz hal-hazırda işləmirsiniz, gəliriniz sıfıra bərabər olduğuna görə sizə yardım düşmür. Yaxşı, buna razı. Mənə göndərdilər məşğulluq mərkəzinə. Məşğulluq mərkəzinə müraciət elədim. Məni bir aydan sonra 3 başınə ilə təmin elədilər. 3 başınə ilə mən orada biznes planında da oxumuşam, bizə dərslər də keçilib. 4000 manat dəyərində mal verilməliydi. 4000 manat dəyərində mal bizə deyilmişdi ki, 2 ay, 3 aydan sonra mallar doğacaq, hamısı yararlı mallardır. Verdilər. 3 ay gətirib baxmışam, 3 aydır. Mal həkim gətirib yoxlatmışam, bu həkimin rəyidir. Hal-hazırda mallar doğuşa yararsız mallardır, boğaz deyirlər. Mən bu malları bizim dolanışığımız üçün, nə bilim, yaşayışımızın yaxşı olması üçün veriblər. Hal-hazırda bu mallar bizim cibimizdən yiyir. Mən borç xarc malı pres alıram. Malı boğaz döylər, heç biri. Mən orada qayıdıb təzədən müraciət eləmişəm. 4000 manatlıq malın pusat bazara çıxarsam 900 manat pul verirlər bu mala. Nə satmağa icazə yoxdur, nə bunu saxlamağa da ki, bizə sərf eləmir. Yalandan bu malı verib, cəmaatı şirinlikdirib, cəmaatı nə bilim, mənafeyini yüksətmək üçün cəmaatın, necə deyim, xəyallarla oynayırlar. Bu mal belə olmaz, belə mal, bir inək ver, düz 50 inək verin, qardaş. Bu mal bizim heç bir istifadəmizə yararsız mallardır. Veriblər, indi özən gedirəm ora, demişəm ki, bəs malları qaytarın da, ən azından mənə sosial yardım üçün. İndi malı bəyan edirlər, sosial yardım vermirlər ki, siz məşğulluq mərkəzindən bəs mal verilibdir. Bu mal verilib, malı mən indi müraciət edirəm ki, gəlin verdiyiniz malı götürün geri qaytarın da, bu malı, mən neyirəm bu malı? Malı gəlib geri də aparmırlar, deyir, biz vermişik də fisiyo, o malı qaytara bilmərik. Mal yararsız mallardır. Bir yenə də hal-hazırda cənab prezident sizin nə dedim kənd təsərrüfatına kömək, kənd təsərrüfatına qayğı göstərirsiniz, amma sizin məmurlar, sizin nə bilim işçilər mi deyim, kim deyim, bu malın pullarını yeyirlər. Bizə verdiyi malın 300 manat qiyməti yoxdur. Bu da üçünü hesablayanda 900 manat pul eləyir. 4000 manatlıq verdikləri mala baxın ki, görün bu mal 4000-ə dəyər yoxsa yox. Bu malı xahiş edirəm özünüzdən. Artıq dərəcədə bu malın bir çarəsini qılsınlar, bu şey eləsinlər. Bu mal tam yararsız mallardır. Yəni heç bunu verməkdənsə, bu proqramdan istifadə eləməkdənsə, heç eləməmək ondan yaxşıdır. Bizim üçün heç bir xeyri yoxdur malın. Sadəcə bu rolu, bu prosesi özləri oynayırlar, özləri bunun üstündən pul qazanırlar, özləri yeyirlər. Bu malı veriblər mən ailəmi, uşağımı dolandırmaq üçün, buna gəlir almaq üçün. Bu mal mənə gəlir vermir, ta da mənim gəlirimi yeyir. Xahiş edirəm bununla bağlı bir dənə köməklik olunsun, bir dəstək olunsun, bir nə bilim, aidiyyəti üzrə qurumlar bir bunun baxsınlar görə bu nədir, niyə baxmırlar, belə şey olar. Bu malı verirlər cəmaatın dolanışını gücləndirmək üçün, cəmaat yaxşı fəvvarə yaşamaq üçün. Bu malı vermirlər ki, cəmaatın ta da dolanışını bərbad edib məhv eləmək üçün. Xahiş edirəm gəlsin mallarını götürsünlər, aparsınlar. Gəlməyəcəklər, Allahın sonu sosial maaşına mindirib gətirib Sosial Müdafiə Nazirliyinin qabağına bağlayacağım. Nə bilim, məşğulluq mərkəzinə aparıb bağlayacağım. Mallar mal lazım deyil. İstəmirik belə malı. Qardaş, bir dənə inək ver, normal inək ver də. Bu nədir? 3 başına verirsən, heç biri də yararsız mallardır. Heç nəyə ehtiyacı yoxdur bu malı. İstəmirəm mən bu malları. Düzəməlli köməkli yeri istəyirin eləmirsiniz, heç ehtiyac deyil. Yalana cəmaatın başını alatmaq lazım deyil bunu. Ki adını da qoyurlar, cəmaata yardım edirik, mal veririk, heyvan veririk. Belə maldan verməkdənsə verməmək yaxşıdır. Hal-hazırda malın da vəziyyətləri budur. Baxın, görün nətər mallardır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.